Bismillahirrahmanirrahim. Vessalatu vesselamu ala Rasulillah amma ba'd. İmam Neha'i rahimehullah Sunen'inde Peygamber sallallahu aleyhi ve sellem'den marfu olarak, yani Allah Resulunun sözü olarak. Həmçinin İbn Əbi Şeybə Musannəfində 3 səhabədən mevquf olarak. Yani 3 səhabənin sözü olaraq və bu üç səhabə də Abdullah ibn Mesud, Abdullah ibn Amr və möminlərin anası Ayşə radiyallahu anhum cəmiian bunlardan rəvayət ediblər ki, kim işa namazından sonra 4 rəkat namaz qılarsa sanki Qədir gecəsində namaz qılmış kimi namaz qılmış sayılır. Kim işə namazından sonra 4 rəkat namaz qılarsa, Qədir gecəsində qılınan 4 rəkat namazın savabını qazanmış olar. Və həmçinin Abdullah ibn Mesudun Rəvayətində gəlir ki, kim işə namazından sonra 4 rəkat qılar və onların arasını salamla ayırmazsa Qadir gecəsində namaz qılmış kimi namaz qılmış sayılır. Yəni bu 4 rəkäti bir tək salamla qılmaq. Yəni 2 2 ayrı-ayrı 2 salamla yox, tək bir salamla bu 4 rəkatı qılmaq. Və bu da unudulmuş sünnələrdəndir. Və İbn Əbi Şeybənin bu 3 səhabədən rəvayət etdiyi bu əsərlər hamısı səhidir. Və demək olar ki bu, yəni işa namazından sonra 4 rəkat namaz qılınması bir salamla və bu qılınan namazın Qədir gecəsində qılınan namaza bərabər olması bu insanlar arasında unudulmuş sünnələrdən sayılır. Qəlaqın biz sələflərə baxsaq görərik ki sələflər yəni bu sünnəyə amal ediblər. Məsələn elə bayaq adlarını zikr etdiyim 3 sahabə Abdullah ibn Mesud, Abdullah ibn Amr ibn As və Möminlərin anası Aişə radiyallahu anha. Bu sünnəyə təşviq edən sahabelərdən olub. Həmçinin İbn Əbi Şeybə Musannəfində başqa yerdə nəql edir ki, 4-cü Rəşid Xəlifə Ali ibn Əbi Talib rəziyallahu anhu da bu sünnə ilə əməl edən səhabələrdən olub, o da işə namasından sonra 4 rəkat namaz qılardı. Həmçinin Xorasan əhlinin imamı Muhamməd ibnə Nasir al-Marwasi al-Hanbali rahimehullah Ta'zim qadri s-Salah adlı kitabında rivayet edir ki tabiinlərdən Said ibn Jubeyr rahimehullah da bu sünnə ilə əməl edən sələflərdən olub. Və Said ibn Jubeyr bir çox sahabəni görmüş və onlardan hədis nəql etmiş böyük təbiinlərdəndir. Və o da işa namazından sonra 4 rəkat namaz qılardı və bu sünnə ilə əməl edərdi. Həmçinin Ətbə ittabiindən və Səid ibnü Cübeyrin tələbələrindən olan Əl-Qasim ibn Əbi Əyyub rahimehullah da öz şeyxi Səid ibnü Cübeyr kimi bu sünnə ilə əməl edən və işa namazından sonra 4 rəkat qılan sələflərdən idi. Bunu da İbn Əbi Şeybə müsnəfində rəvayət edib. Və həmçinin bir çox alim, yəni işa namazından sonra 4 rəkat namaz qılmağın müstəhəb, bəyənlən bir əmel olmasını, sünnə olmasını qeyd ediblər. Və bu alimlərdən İbn Həcər əl-Əsqalani Rəhiməhullah misal göstərmək olar. Buxorning şərhi Fəthul Bari də bunu qeyd edir. Həmçinin Abu Daudun məşhur şərhlərindən olan Avnul Ma'bud Ma kitabının müəllifi Şamsul Haq al-Azim Abadi o da Abu Daudun şərhində qeyd edir ki, Şan namazından sonra 4 rəkat namaz qılmaq müstəhabdır. Həmçinin İmam Şovkani Nailu al-awtar ta e həmçinin müasir alimlərdən e, Şeyx Əlbəni və İbn Bəs və bir çox başqa alimlər də bu əməlin müstəhəb bir əməl olmasını qeyd ediblər və Şənamasından sonra 4 rəkat qılmanın e, yəni unudulmuş bir sünnə olduğunu bildiriblər. Və doğrusunu Allah bilir. Və sallallahu alayhi və ala alihi və sahbihi və səlləm. Ikhlasla.com saytı tərəfindən təqdim olundu.